Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar və dəyərli izləyicilərimiz. Hər birinizi Kisar İnternet Televiziyasının efirindən salamlayıram. Bizimlə siyasi baxış verişini izləyirsiniz, əziz tamaşaçılar. Mövzumuzu və aktual suallarımızı studiyamızın qonağı ilə müzakirə edib cavablandıracaq qonağımız Milli Məclisin deputatı Bəhruz Məhərrəmovdur. Xoş gəlmişsiniz Bəhruz müəllim. Xoş gördük. Dəvətimizi qəbul edib gəldiyiniz üçün təşəkkür edirik. Çox sağ olun. Bəhruz müəllim, bildiyimiz kimi bir müddət əvvəl Prezident Administrasiyasının və Azərbaycan Milli Elmlər Akademiyasının sabiq sədri Ramiz Mehdiyevin dövlət çevrilişi ilə bağlı əks etdirən məktubların üzə çıxması, həmçinin AXCB sədri Əli Kərimli ilə bağlı əlaqələri ölkədəki siyasi vəziyyəti daha da belə qarşılıq bir vəziyyətə salmışdı. Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin yayımladığı məlumatda Ramiz Mehdiyevin və AXCB sədri Əli Kərimlinin xarici xüsusi orqanları ilə bir əməkdaşlığın etdiyi xüsusi vurğulandı. Bu barədə nə demək istədiniz? Buyurun. Təşəkkür edirəm. Əvvəlcə ondan başlayım ki, Azərbaycanın möhtərəm prezidentin özünün də istər prezident seçkilərində qələbəsindən sonra andişmə mərasimində, sonraki dövrdə müsahibələrində ifadə etdiyi kimi Azərbaycanı daxildən heç bir təhdid gözləmir. Xaricdən isə bu və ya digər formada zamanla bu təhdidlərin şahidi oluruq, amma proseslərin gedişatı da göstərir ki, Azərbaycanı xaricdən heç bir təhdid suverenliyi, müstəqilliyi üçün təhlükəyə çevrilə bilmir. Azərbaycan dövləti qüdrətlidir, güclüdür. O ki, qaldı Mehdiyev, Kərimli cütlüyünün və onların ətrafında olan tör-töküntülərin bu və ya digər formada daxili vəziyyəti qarışdırması, dilemma yaratması, mən bu fikirlərlə də qətiyyən razı deyiləm. O sadəcə medianın gündəmini, sosial medianın gündəmini bu və ya digər formada məşğul edə bilər. Bütövlükdə isə Mehdiyevin xəyanətləri, Əli Kərimlinin xəyanətləri, bütöv bu xəyanətin içində olması Azərbaycan xalqında təəccüblə qarşılanmadı. Yəni, əslində, Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı o material Azərbaycan xalqı üçün məlum olanın faktlarla elanı idi. Bu mənada bilirsiniz ki, bütövlükdə Ramiz Mehdiyev amili də, elə Kərimli amili də Azərbaycan cəmiyyətinin gözünün qarşısındadır. Bilirsiniz, Ramiz Mehdiyev hələ Ulu Öndərin bilirsiniz, irəli çəkdiyi kadrlardan biri olub, iyerarxiya pillələrində Ulu Öndərin sayəsində irəliləmiş adamdır, amma baxın, 80-ci illərin sonunda Ulu Öndərə qarşı haqsızlıq edilib o Sovet hakimiyyətinin rəhbərliyindən kənarlaşdırılanda ona qarşı donas yazanlardan biri də elə Ramiz Mehdiyev oldu. Yəni, xəyanətini üzə vurdu. Digər tərəfdən, sonraki dövrlərdə Ramiz Mehdiyev 2003-cü ildə ölkədəki müəyyən həssas dönəmdən istifadə edərək elə bir qənaətə gəldi ki, sanki Cənab İlham Əliyevin seçkilərdə heç bir şansı olmayacaq və özü prezidentlik iddiasına düşmüşdü. Və namizədliyin irəli sürmədi. Xeyr, o birmənalı şəkildə gizli yolla, qanunsuz çevrilişlər vasitəsilə onda da bir cəhd eləmişdi. Amma sonraki dövrdə Azərbaycan xalqı, Azərbaycan dövlətinin başçısı düşünürdü ki, bu islah oluna bilər, ötən dövrün təcrübəsi və s. Amma proseslər göstərdi ki, o xəyanət mahiyyətindən əl çəkməyib. Əli Kərimliyə qaldıqda isə, Əli Kərimli ilə özü xəyanət deməkdir. 90-cı illərdə onların hakimiyyəti dövründə onlar məhz hakimiyyətə Şuşanı, Laçını satmaqla, orada işğalı təcavüzə yol açmaqla onun üzərindən hakimiyyətə gəlmişdilər və daha sonra 93-cü ildə isə gördülər artıq hakimiyyətləri zəifləyir, hakimiyyət kresloları laxlayır, ona görə Kəlbəcəri qurban verdilər ki, bəlkə onun hesabında qalalar. Yəni, bütün bunlar onu göstərir ki, onlar hər ikisi ilə xəyanətin içindədirlər. Eyni zamanda onların ətrafı. Təsəvvür edin, Fuad Qəhrəmanlı proseslərdə, o görüntülərdə də o görünür, aydın şəkildə paketlərlə pul alır. Fuad Qəhrəmanlı eyni zamanda ifadəsi yayılıb. Nə deyir? Deyir ki, mən zorlanma təhlükəsi ilə və eyni zamanda mənə qeyri-müəyyən, bilmədiyim bir iynə vurdular və onun əsasında mən ifadə vermişəm. Yaxşı, indi başqa bir sual verilir həmin o Fuad Qəhrəmanlıya ki, sən o pulları da mı zorlanma təhlükəsi ilə almışdın? Bütün bunlar ciddi suallardır, ciddi nüanslardır və yaxud digəri, o çox məşhur bir ləqəbi var, 3 palma ləqəbli Qənimət Zahid. Görün, palas-palas statuslar yazır, özünü vəziyyətdən çıxarmaq istəyir. Amma son nəticədə adamın özünün səsi var ki, adam açıq şəkildə hər şeyə hazırdır, bütün torpağı da satmağa, suverenliyi də satmağa, özünü də satmağa hazırdır ki, tək ki, Əli Kərimli ilə birlikdə hakimiyyətə gəlsinlər və təsəvvür eləyin, Azərbaycanın xarici siyasət kursunda bunlar üzü KTMT-yə doğru bir yol getmək istəyirlər. Tək ki, Rusiya bunları dəstəkləsin. Belə bir şəraitdə, amma bir daha deyirəm, Azərbaycan xalqı üçün bunlar ümumiyyətlə təəccüblü olmadı. Onların heç birinin nə bazisi yoxdur, nə xüsusi dəstəkləri yoxdur. Bəli, oğurluq yolu ilə, xaricdən gətirməklə,
satqınlıq, xəyanət yolu ilə müəyyən pullar qazanıblar, müəyyən qazandıqları olub. Eyni zamanda bilirsiniz də, Ramiz Mehdiyev zaman-zaman Azərbaycan iqtidar daxilində özünün vacibliyini göstərmək üçün mütəmadi olaraq Əli Kərimlinin muzlu xidmətindən istifadə edirdi. Zaman-zaman ölkədə biraz özünün hansısa formada özünə qarşı diqqət azalanda dərhal Əli Kərimlini və dəstəsini quldur dəstəsi kimi qanunsuz aksiyalara çıxarırdı və həmin aksiyaların yatırılması ilə də öz əhəmiyyətini, gücünü, imkanlarını sanki dövlətə vacibliyini göstərmək istəyirdi. Bax, bunlar 51 işləyiblər uzun dövrlər və amma Azərbaycan dövləti də üçüncü bir dövlət deyil. Azərbaycan dövləti böyük hərbi siyasi reallıq yaratmış dövlətdir. Azərbaycan dövləti daxildə, nəinki daxildə, bütövlükdə regionda əməliyyat şəraitinə nəzarət edən dövlətdir və buna görə də hansısa 3-5 quldurun, hansısa 3-5 xəyanətkarın birliyi, onların cəmiyyətə, kimlərəsə çağırışları bu Azərbaycan dövlətçiliyi üçün heç vaxt təhdid yaratmayıb, yarada da bilməz. Amma eyni zamanda da Azərbaycan dövləti elə güclü dövlətdir ki, dövlətə xəyanətə görə, digər ittihamlara görə artıq təqsirləri bir mənalı şəkildə şübhə doğurmayan səhih sübutlara malikik biz. Məhkəmə qaydasında da o qiymətləndiriləcək. Bu şəxslərin cəzalandırılması bir mənalı şəkildə təmin olunacaq. Bəhruz müəllim, istintaqın nəticəsinə uyğun olaraq xarici xidmət orqanlarının məhz bu Azərbaycanda müxalifət qüvvələrlə birlikdə əlaqədə olması hansı ciddi təhlükələri özündə etibar edə bilər, belə desək? Əslində, Ramiz Mehdiyevin səsiyyası, bu kimi danışığı. Tam səmimiyyətlə deyə bilərik ki, bugün Azərbaycanda kifayət qədər konstruktiv, sağlam müxalifət formalaşıb və həmin müxalifət qüvvələri də bugün parlamentdədir. Ana müxalifət də, digər müxalifət qüvvələri də parlamentdə təmsil olunur. Və parlamentə düşməyəndə kifayət qədər samballı, normal müxalif partiyalar var ki, bu və ya digər formada, istər tənqidi məzmunda, istər ümumi-inkişaf məzmununda kifayət qədər fikirlərini səsləndirirlər və vətən müharibəsində də, xüsusi tədbirlərdə də, günlərdə də ümumilli mövqeyin vahid şəkildə ortaya qoyulması lazım olanda da milli mövqeyi göstərirlər. Onların heç birinin, heç də belə deyək də, bu və ya digər formada hansısa ideologiyası, Azərbaycançılıq ideologiyasından, Azərbaycan dövlətindən, Azərbaycan xalqının mənafələrindən üstün deyil və yaxşı da başa düşürlər. Amma vətən müharibəsində, baxın, görün, kimlər ümumi səsimizə səs vermədi, kimlər erməninin mövqeyini müdafiə elədi. Daxildə olar, kənarda isə ermənilər və havadarları vətən müharibəsi dövründə, antiterror tədbirləri dövründə açıq şəkildə Azərbaycan iqtidarına qarşı yox, Azərbaycan xalqına qarşı bunlar siyasi cəbhədə döyüşdülər. Sonrakı dövrlərdə Azərbaycan, bilirsiniz, antiterror tədbirlərinə qədər açıq şəkildə Azərbaycan daxilində belə təşviqat etdirdilər ki, belə bir təbliğat aparırdılar ki, sanki Azərbaycan Xankəndini ala bilməyəcək, ondan əvvəlki dövrlərdə Azərbaycan müharibə edə bilməyəcək, xalqı ruhdan salmaqla konkret olaraq bu əməllərin hamısı bu və ya digər formada diversiya hesab olunur. Yəni, əlbəttə, indi bunların hər birinə, hər bir əmələ adekvat, praqmatik qaydada qiymət veriləcək. Azərbaycan dövləti özünün heç bir vətəndaşını cəzalandırmağı arzulamır. Azərbaycan dövləti üçün öz vətəndaşının hansısa məhrumiyyətlərə məruz qalması konstitusiyon niyyətlərinə ziddir, Azərbaycan dövlətinin məqsədlərinə uyğun deyil. Amma eyni zamanda biz hüquqi dövlətik, hər kəs qanun, hüquq qarşısında bərabərdir və kimlər o qanunu pozubsa, kimlər Azərbaycan dövlətinin, Azərbaycan xalqının mənafələrinə qarşı öz mənafələrini qoyub xəyanət içində olublarsa, təbii ki, onun cəzasını da hansısa qaydada, öz fəaliyyət qaydasında yox. Azərbaycan məhkəmələri qanuni qaydada bu məsələləri qiymətləndirəcək. Bəhruz müəllim, bəs 2013-cü ildə Milli Şuranın xarici dövlətlərdən bizə yardım alması barədə nə düşünürsünüz? Əslində, Milli Şura adı altında fəaliyyət göstərən antimilli ünsürlərin yığıncağı olan Antimilli Şura Azərbaycan daxilində iktirəllik yaratmaq, hətta çoxdirəllik yaratmaq, qarışıqlıq yaratmaq və bu qarışıqlıq nəticəsində Ulu Öndər Heydər Əliyevin kursu nəticəsində əldə olunmuş o uğurları, nəticələri, reallıqları dağıtmaq və Azərbaycanı elə üçüncü bir dövlətə çevirmək istəyirdilər ki, öz maraqlarını, milli maraqlarda üstün tutaraq və bir mənalı şəkildə və həmin xarabalıqlar üzərində hakimiyyətə gəlib kiminsə marionetinə çevrilmək istəyirdilər. Çünki onlar indi də baxın, məsələn, Əli Kərimlinin siz ritorikasına baxın, Ramiz Mehdiyevin ritorikasına baxın. Bunların heç biri müstəqil qaydada real faktlar gətirib hakimiyyətlə, iqtidarla mübarizə aparmırlar. Əli Kərimlinin özünüz gördünüz kimlərə güvənirlər, kimlərə zəng edirlər və kimlərə kömək gözləyirlər. Onların heç birinin dayaq nöqtəsi xalq deyil. Onların dayaq nöqtəsi xarici dövlətlərdir, xarici xüsusi xidmət orqanlarıdır və dayağı da burada olmayan, Azərbaycan kimi güclü dövlətlərdə dayağı xalqdan olmayan heç bir siyasi qüvvənin perspektivi yoxdur. Başqa ölkələrdə ola bilər, zəif dövlətlərdə ola bilər. 93-cü ilə qədər ki,
Azərbaycanda bu ola bilərdi ki, marionet sistemin formalaşdığı bir situasiya var idi. Amma Ulu Öndər Heydər Əliyev elə bir dövlət qurub ki, Cənab İlham Əliyev bu dövləti elə inkişaf səviyyəsinə çatdırıb ki, bu kimi qüvvələr, bu kimi marionetlər, həmin o siyasi qüvvələr, o cümlədən anti-milli şura kənardan nə qədər pul alır alsın, hansı cinayətkar sövdələşmələri getsin, yalnız və yalnız qazanacağı Azərbaycan məhkəmələri qarşısında ədalət mühakiməsinə cavab vermək olacaq. Bəhruz müəllim, 4 iyul 2012-ci tarixdə Rusiya-Azərbaycan Təşkilatları İttifaqı adı altında qeydiyyatdan keçirilən Milyarderlər İttifaqı barədə fikirləriniz necədir? Əslində bilirsiniz ki, həmin Milyarderlər İttifaqına Rusiyada yaşayan, kifayət qədər bu və digər formada müəyyən imkanlara malik şəxslər daxil idi, amma o şəxslərin də daha çox, o şəxslərin hansısa bir siyasi fəallığını xüsusi biz hiss etmirdik. Bu şəxslərin xidmətlərindən, güclərindən daha çox, bilirsiniz ki, elə istifadə edəcək adamlar elə məhz Ramiz Mehdiyev idi. O zaman Azərbaycanın əvvəlki keçmiş baş nazirinin, keçmiş birinci müavini Abbas Abbasov idi, hansı ki, bunların da əməlləri istintaqa kifayət qədər aydındır. Bu istiqamətdə daha ciddi araşdırmalar davam edir və onların əməllərində qiymət veriləcək. Yəni, Milyarderlər İttifaqı güc, imkan, Rusiya tərəfindən ciddi dəstəyə baxmayaraq, Azərbaycanın yaratdığı reallıqlar qarşısında aciz qaldısa, bu bölgədə nəyisə dəyişə bilmədisə, əksinə, Milyarderlər İttifaqı yaranandan sonra Azərbaycan prezidenti, təsəvvür edin, işğala təcavüzə öz gücümüz hesabına son qoydu. Rusiya sülh məramlarını bölgədən çıxardı, qansız, qadasız. Hətta təxribatlar olmuşdu, vertolyot vurulmuşdu. Azərbaycan belə həmin o təxribatın hansısa münaqişə aspektinə çevrilməsinə imkan vermədi. Yəni, düzgün daxili, xarici siyasət, qətiyyətli mövqe, bəli, qətiyyətli mövqe eyni zamanda Azərbaycanın beynəlxalq hüququn ümumi tanınmış normalarında əksini tapan prinsipləri rəhbər tutması bizi bu proseslərdən hamısından üzaq çıxartdı və bugün hər hansı bir ittifaq, hər hansı bir birlik, anti-milli şura, onun ayrı-ayrı ünsürləri heç bir formada Azərbaycan dövlətinin, bəli, Azərbaycan xalqının birliyini poza, Azərbaycan dövlətinin qüdrətini zəiflədə bilməz. Bəhruz müəllim, siz Qənimət Saidovla bağlı fikir səsləndirirsiniz. Ümumiyyətlə, Qənimət Saidovun xarici dövlətlərdən aldığı yardımlar, birisi əlaqələri, bəs bu nə ilə nəticələnə bilər? Bu barədə fikirləriniz necədir? İstənilən halda xarici dövlətlərdə, istər Qənimət Zahid olsun, istər digərləri olsun, o söyüş müxalifəti olsun, bunlara ayrılan vəsaitlər tədricən kəsiləcək. Çünki onlar həmin o vəsaitlər ayrılır ki, dövləti daxilində bu və ya digər formada nəyəsə nail olsunlar. Azərbaycan hakimiyyəti geriyə addım atsın və yaxud nələrləsə şantaj eləsinlər. Azərbaycan dövləti bugün şantaja boyun əyəcək dövlət deyil, kiminsə söyüşünə qatılanacaq dövlət deyil. Hüquq çərçivəsində biz aidiyyat addımlarımızı atacağıq. Bundan sonra da konkret olaraq aydın yol xəritəmiz var. Bilirsiniz, qanunvericilikdə də dəyişikliklər həyata keçirilib. Aidiyyatı qiyabi icraatla bağlı müvafiq dəyişikliklər artıq bilirsiniz, cinayət prosessual qanunvericiliyində həyata keçirilib. Yəni, bütün bunlar bizə imkan verir ki, həmin o onları himayə edən dövlətlərin özünü də sözün əsl mənasında hüquqla, qanunla, beynəlxalq hüquqla divara dirəyək və fakt qarşısında qoyaq. Hüquqa hörmət tələb edək onlardan. Məsələn, onlar onun mahiyyətinin birisi fərqinə varmasalar da. Bir mənalı şəkildə həmin dövlətlər artıq görürlər ki, elə biz Amerika Birləşmiş Ştatlarının özünün timsalında bunu görürük. Biden administrasiyası Azərbaycanla hədə-qorxu dili ilə danışmağa üstünlük verirdi. Nə qazandı? Dünyanın bir nömrəli gücü 5 il ərzində bu bölgədə nə qazandı? Əksinə itirdi, mövqeylərini itirdi, ciddi iqtisadi, siyasi maraqlarını itirdi. Cənab Trump isə kifayət qədər aydın, praqmatik düşüncə ilə baxır və görür ki, bölgədə yalnız və yalnız maraqları Azərbaycanla bərabər hüquqlu əməkdaşlıq şəraitində, sülh şəraitində Azərbaycanın direktivləri əsasında təmin etmək olar. Və bugün də həmin o dövlətlər hansılar ki, Qənimət Zahid kimi adamları maliyyələşdirir və sığınacaq verib marionet kimi qucağında. Həmin adam baxacaqlar ki, o marionetlərə xərclənən pullardansa, həmin pulların investisiya kimi Azərbaycana qoyulması, Azərbaycanla münasibətlərin normallaşdırılması həmin dövlətlərə daha çox fayda verir. Mən əminəm ki, çox qısa müddət sonra biz artıq o ünsürlərin də qolu qandallı Azərbaycan Ədalət Mühakiməsi qarşısına çıxacağına şahidlik edəcəyik. Çox sağ olun, Bəhruz müəllim. Təşəkkür edirik. Sağ olun. Belə əziz tamaşaçılar və dəyərli izləyicilərimiz, bugünkü verilişimizin sonuna gəldik. Nəzərinizə çatdırmaq istərdim ki, studiyamızın bugünkü qonağı Milli Məclisin deputatı Bəhruz Məhərrəmov idi. Gələn görüşlərə dək.